dinləyəcək. Birazdan olsun. Bir paylaşımı, bir xəbəri sizinlə bölüşmək istəyirik. Belə ki, dünya şöhrətli fotoğraf, bilirsiniz ki, özəl günlərdə, xüsusi günlərdə, ağrılı-acılı günlərimizdə də, sağ olsun, yanımızda olub hər zaman. Günlərimizdə də, bəli, öz peşəkarlığı ilə seçilən National Geographic jurnalının fotoğrafı Reza Deqati, təbii ki, bizim Şuşamızda keçirilən kulinariya, beynəlxalq kulinariya festivalı ilə bağlı paylaşım edir və çox gözəl sözlər də yazıb, təbii ki, çox konkret fikirlərə əsaslanıb. Reza Deqati hər zaman Azərbaycanın bu xoş günlərində, Azərbaycanın ağrı acılı günlərində Azərbaycan həqiqətlərini ön plana çıxardan soydaşlarımızdan biridir. Buradan da təşəkkürlərimizi çatdırırıq ona və Şuşada kulinariya festivalında iştirakı zamanı öz profilində bax bu sözləri yazıb. Dünya şöhrətli fotoğraf qeyd etdiyimiz kimi Reza Deqati rəsmi Instagram səhifəsində Azərbaycanın Dilbər Göşəsi Şuşada keçirilən Beynəlxalq Kulinariya Festivalından fotolar paylaşıb. Reza Deqati paylaşımında yazıb, Ermənistan Silahlı Qüvvələri tərəfindən 30 illik işğaldan və dağıntılardan sonra Qarabağda, Şuşada həyat yenidən canlanır. Bəli, biz bütün bunların şahidi olduq, həqiqətən də gözəl bir bayram ab havasında davam etdi bu kulinariya festivalı və düşünürəm ki, hələ uzun illər müddətində bu dünya mətbuatında da işıqlandırılacaq və danışılacaq, bəhs olunacaq. Çox özdə uğurlu fotoğrafdır, fotolardır daha doğrusu. Yəni, ustadın kamerasından, obyektivindən ortaya ortaya gəlmiş bu gözəl görüntülərdir. Çox qururlandım, çox sevindim şəxsən. Düşünürəm ki, hər bir Azərbaycanın ürəyində bu saat bu hisslər yaşanır. Bəli, proqramımıza artıq ifaçımız söylədilər bizə ki, hazırdır. Mən istərdim ki, sözü elə, Səbinə, itiraz eləmirsə. Musiqiyə verək, tam yerə.